Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi məqsədilə Sumqayıt Şəhər Dövlət Yol Polis Şöbəsinin əməkdaşları tərəfindən profilaktik marifləndirici tədbir keçirilib. Mətbuat az bildirir ki, reyd zamanı ağır içkili halda Range Rover markalı avtomobili idarə edən qadın sürücü də saxlanılıb. RTV-yə istinadən həmin video materialları təqdim etdik.